Эй, ты Солоян, ты чё, умный что ли? Это видео я Юре снимал. Ну, проблем нету, вижу, пихаешь себя. Проблем нету, сейчас тебе задача буду дать. Давай, если у тебя такой сила, повтори. Вот такой вес у нас тоже есть. 90 килограмм человек поднимает, 100 килограмм показывает. Внимательно смотри, как я снимаю, так снимай. Şey göstereceğim. Yo! Gördünüz? Bu çəkini indi tərəziyə qoyacağam. Azərbaycanlı gücü. Bu da Yerazdan xətrinə. Tərəzin çək. Görüşürüz sıfırdır. Baxın. 63 kilo 400. Bir də əziz dostlar, onu tərəziyə qoyanda diqqətlə baxın. Yəni mən birinci səfərdə elə tərəzi görürəm, temboldur, o ağırlıqda çəkir. Tərəziyə qoyur, ikinci giri qoyan kimi tərəzi ucu elə bir startda durub göstərir. Heç aşağı yuxarı deləmir, qoyan kimi göstərir. Yəni o tərəzidən bilən bilir ki, o tərəzilər həmişə fırıldaq çox olur. Yəni özünüz də baxıb görəcəksiniz. Hələlik, Azərbaycanlı gücü.